Salam əziz həmvətənlərim. Bu gün 30 dekabr 2025-ci ildir və bayram ərəfəsidir. Yeni təqvim ilini bilirsiniz bitirəcəyik və eyni zamanda dünya Azərbaycanlılarının həmrəylik günüdür və biz adətən dünya praktikasından da öyrəşmişik ki, ölkələr, dövlətlər bayram ərəfələrində, xüsusi günlərdə xalqın, millətin, az təminatlı təbəqənin gününü, güzaranını rahatlaşdıracaq addımlar atar, qərarlar verər, qiymət endirər. Amma təəssüflə qeyd eləməliyəm ki, bizdə bu mexanizm tərsinə işləyir və bayrama bir gün qalmış bizim hökumətimiz, hörmətli Tarif Şurasının üzvləri toplaşaraq yanacağın qiymətini qaldırıblar. İndi bəziləri deyəcək ki, 5 qəpikdir, 10 qəpikdir. Bunun söhbətini eləmək lazım deyil. Yəni, hətta belə müdafiə eləyənlər var. Adətən hakimiyyəti müdafiə eləyənlər bunu belə deyir. Onda mən buradan demək istəyirəm ki, gəlin əvvəlki qiymətdən 5 qəpik benzinin qiymətini aşağı salaq, 10 qəpik də dizelin qiymətini aşağı salaq da bunun söhbətini eləməyin. Əgər belə 5 qəpik, 10 qəpik bir şey deyilsə, gəlin aşağı salaq. Eyni dərəcədə qiymətləri aşağı salaq. Yəni, biz hamımız bilirik ki, dizelin və benzinin qiyməti qalxması avtomatik olaraq bütün ərzaq məhsullarının, ümumiyyətlə, bütün məhsulların qiymətinin qalxmasına səbəb olacaq və nəzərə alsaq ki, Azərbaycanda belə qiymət artımları xüsusi işbazlar tərəfindən, oliqarx işbazlar tərəfindən fürsət kimi dəyərləndirilir. Baxmayaraq ki, onun ərzaqında və yaxud gətirdiyi məhsulda benzinin, yanacağın həcmi çox azdır mayə dəyərinin formalaşmasında, amma qiymətləri 15-20% artıracaqlar ki, bəs qiymət artıb, filan olub, beşməkan olub. Yəni, bu məsələ mən yenə əvvəl dediyim kimi əsassız hesab edirəm və Tarif Şurasının əsaslandırmasını da oxuyanda adamı gülmək tutur sözün həqiqi mənasında. Ay, nə bilim, yol infrastrukturunu yaxşılaşdıracaq, litrindən biz vergi tuturuq, orada fond yaratmışıq. Yəni, bilirsiniz, bilmirəm, bu siyasi nağıllar söhbət, iqtisadi siyasi nağıllar silsiləsinə oxşayır ki, indiyə qədər avtobusların qiyməti artıb, keyfiyyət artıb mı, artmayıb, indiyə qədər avtomobillərin rüsumunun qiyməti artıb, keyfiyyət artıb mı, yollarımız çəkilib mi və yaxud da yol infrastrukturumuz inkişaf edib mi, etməyib, metronun qiyməti artıb, metronun keyfiyyəti artıb mı, artmayıb, əksinə metro deyir ki, 3 milyard ziyanımız var. Yəni, indi də bilirsiniz, susun da heç olmasa. Deyin ki, hə, biz qiyməti artırıq ki, büdcə dolduraq. Yoxsa ki, bilirsiniz, insanların əqlindən, insanların qavrayışından, belə deyək də, lağ eləmək olmaz, ələ salmaq olmaz insanları. Ay, biz nə bilim, yol çəkəcək, filan çəkəcək. Hanı çəkdiyiniz yollar? Benzinin qiyməti gəlib Azərbaycanda az qala dünyanın ən bahalı yanacaqlarından biri olub. İndi bizə deyirlər ki, hələ baxın, Tarif Şurası əsaslandırmada deyir ki, qiymət artımına baxmayaraq deyir, yanacağın qiyməti hələ də bizdə dünyada ən ucuz qiymətlərdən biridir və əsasən bizi məsələn Gürcüstan, Ermənistanla müqayisə edir. Deyirlər ki, Gürcüstanda 1 manat 93 qəpikdir, Ermənistanda 2 manat 31 qəpik. Mən buradan hörmətli Tarif Şurasının üzvlərini xatırlatıram ki, nə Gürcüstanda, nə Ermənistanda neft, benzin filan çıxmır. Yəni, onlar kənardan alırlar. İndi gəlin mən sizə neft çıxan ölkələrdə benzinin və belə deyək də, bizim kimi özlərinin yanacağını istehsal edən ölkələrdə benzinin qiymətlərini deyim sizə. Məsəl üçün, başlayaq. Türkmənistan, Qazaxıstan, İran bizə yaxın ölkələri götürək. Türkmənistan 73 qəpik, Qazaxıstan baxmayaraq ki, yaşayış vəziyyətləri, durumları bizdən daha yaxşıdır. Orta əmək haqqı da bizdən daha yaxşıdır. Digər iqtisadi göstəricilər də bizdən yaxşıdır. 82 qəpik. Nigeriya 89 qəpik. İran 7-8 qəpik. Baxın, İran 7-8 qəpik. O da neft çıxardır. Biz də qonşu ölkədir. Müqayisə eləmək istəyirsə, İranla eləyin də. Gürcüstanla niyə müqayisə edirsiniz ki? Və yaxud da ki, tutaq ki, kənardan götürək. Venezuela 6 qəpik. 6 qəpik. Liviya 5 qəpik. Əlcəzair 60 qəpik. Misir 75 qəpik. Angola 60 qəpik. Hə, birdən bəzi ağıllar çıxıb deyək ki, orada yaşam da aşağıdır, filandır deyə qiymətlər belə aşağıdır. Dünyanın ən varlı yaşayan iki ölkəsinin adını çəkəcəm. Qətər və Küveyt.
Hər ikisində neft çıxır, benzin, yəni istehsal edirlər və dünyaya neft satırlar və yaşayışları da Azərbaycandan qat-qat yüksəkdir. Qətərdə benzin litri 96 qəpikdir, Küveytdə 58 qəpikdir. Yəni baxın, bu rəqəmlər artıq hər şeyi öz-özlüyündə danışır və bu gün bizim nazirlər çıxır deyir ki, biz büdcəni tarixdə görünməmiş Azərbaycan tarixində ən yüksək büdcəmizdir. 45 milyard. Bunu mən də 45 yox, 50 milyard eləyərəm də. Onun vergini artır, bu vergini artır. İndi də vergi hesabatlılığında yanlışlara görə olunan cərimələri də artırıblar. 10 dəfə artırıblar. 10 dəfə cərimələri artırıblar. Vergi hesabatını səhv versəz, sizdən 10 dəfə artıq, yəni 1000 manat cərimə alacaqlar. Və yaxud da əvvəl 30 manat alırlar, indi 300 manat alacaqlar. Yəni baxın, bu cərimələrlə, bu büdcə böyüməsi deyil, bu vətəndaşın cibindən götürüb, oğurlayıb büdcəyə doldurmaqdır. Sonra da minnətlə vətəndaşa qaytarmaqdır. Hansı ki, vətəndaşa da qaytarılmır. Yəni, pensiyaların artımına gəlin baxaq, minimum əmək haqqının artımına baxaq, sosial müdafiə sahəsinə ayrılan pullara baxaq. Yəni, 26-cı ilin büdcəsi xalqın cibindən vergiləri toplamaq və vətəndaşları daha da ağır vəziyyətə salmaqdır. Biz təbii ki, bunların yenə də əleyhinəyik. Biz bunları iqtisadi əsaslandırılmamış hesab edirik. Biz bunları hökumətin yanlış iqtisadi siyasətinin nəticəsi hesab edirik və hökumətin yanlış iqtisadiyyat siyasətinin, yanlış iqtisadi siyasətinin bədəlini də sıravi vətəndaşlara ödədildiyini düşünürük. Yəni, bunun əksini düşünən varsa, buyursunlar, gəlsinlər, fikir mübadiləsi aparaq, debat eləyək, xalqın qarşısında görək ki, niyə bizim xalqımız bu qədər neft satır, qaz satır, bu qədər sərvətlə yenə də dünyadan bahalı neft işlədir, dünyadan bahalı qaz işlədir, dünyadan bahalı işıq enerjisi, yəni enerji, elektrik enerjisini ödəyir. Yəni, bütün ödənişlərimiz, yenə dediyim kimi, Avropa iləndir, bütün aldıqlarımızsa təəssüflə qeyd eləməliyik ki, Afrika qiymətlərindəndir. Biz AK Parti olaraq, müxalifət partiyası olaraq bu addımları əsassız hesab edirik, qınayırıq və təbii ki, bu qiymətlərin ləğv olunmasını tələb edirik. Yəni, bizim işimiz budur. Yəni, biz xalqın yanında durmalıyıq. Müxalifət olaraq, partiya olaraq biz xalqın mövqeyini səsləndirməliyik. Yoxsa maşallah 125 deputatınız var da, çıxıblar, tərifləyirlər, nazirlər var, nazir müavinlər var, məmurlar var, hər bir addımı çıxıb tərifləyirlər. Dünyada bəlkə yeganə ölkə Azərbaycandır ki, onun məmurları və yaxud da deputatları çıxıb qiymət artımını müsbət hal kimi insanlara təqdim eləməyə çalışırlar. Biz hər zaman AK Parti olaraq xalqın yanında olacağıq və bu məsələlərdə də öz etirazımızı bildirəcəyik. Təşəkkür edirəm, sağ olun.